Cəlil Məmməd Quluzadənin həyatı, yaradıcılıq yolu. Qədim Naxtəvan şəhərində dünyaya göz açan Cəlil Məmməd Quluzadənin ailəsi firavan yaşamasa da, atasının məşədi Məmməd Qulu övladının təhsil almasına xüsusi diqqət yetirmiş, onu kiçik yaşlarından mullaxanaya qoymuşdur. Mullaxana təhsili səmərəsiz olmamışdır. Xatirələrindən Ərəcə də əsərlərindən məlum olur ki, onun burada oxuması fars və ərəb dillərini mənimsəməsinə, müsəlman şərqi barədə təsəvvür qazanmasına əhəmiyyətli təsir etmişdir. O təsirini Naxçıvan şəhər 3 sinifli məktəbində davam etdirmişdir. Lakin onun fikri inkişafında, dünya görüşündə formalaşmasında, dünya görüşünün formalaşmasında Gəli müəllimlər seminaryasında aldığı təhsil 1882-1887-ci illər mühüm rol oynamışdır. Seminariyanı uğurla bitirən Cəlil Məmmədquluzadə təxminən 10 il, 1887-1897-ci illər arasında İrəvan guverniyasının və Naxtəvanın çəndlərində müəllim işləmişdir. Çənd həyatını İnsanları dərindən müşahidə edən cənc müəllimdə bədii yaradıcılığa böyük həvəs yaranır və ilş qələm təcrübələri meydana çıxır. Bir müddət 1897-1903-cü illərdə. Hüquq orqanlarında çalışsa da bu iş onun ürəyincə olmamışdır. Xəstə xanımını 1903-cü ildə müalicə üçün Tiflisə aparan Cəlil Məmmədqulzadənin həyatında yeni səhifə açılır. Burada o görkəmli ictimai xadim və ziyalı olan Məhəmməd Ağalı Şaxtatlı 1846-1931-ci illərdə yaşamışdır. İlə görüşür. Onun təklifi və təkidi ilə Tiflisdə qalıp naşiri olduğu Şərqi Rus qəzetində çalışır. Mətbuat və qəzetçiliklə bağlı təcrübə toplayan Zəlil Məmmədqulzadə Poçt qutusu, Çişmiş oyunu hecaiyələrini Çoxlu sayda məqalələrini Şərq-Rusda çap etdirir. Qəzet bağlanandan, yəni 1905-ci ildən sonra o Ömər Faiq Neymanzadə və tacir Məşədi Ələscər Bağirovla birlikdə Şərq-Rusun mətbəəsini Şaxtahtlıdan alır. Qeyrət adlandırdıqları bu mətbəədə bədii əsərlər, tərcümələr vəsait çap olunur. Tiflisdə çıxan qəzetlərlə əməkdaşlıq edən Cəlil Məmmədqulzadə bədii və publisistik yaradıcılığını da davam etdirmiş və oğlanlar üçün açdığı məktəbdə müəllim kimi çalışmışdı. Artıq zəngin təcrübə toplamış yazıçı və publisist kimi tanınan Məmmədqulzadə fəaliyyətini genişləndirmək, xalqı və vətəni üçün daha faydalı iş görmək üzərində düşünürdü. Bu bu şünun zətinin nəticəsində təkçə xalqımızın deyil, qonşu xaqların, bütün müsəlman şərqinin milli oyanışına əhəmiyyətli dərəcədə təsir edən Molla Nəsəddin jurnalı yarandı. İlç nömrəsi 7 aprel 1906-cı ildə nəşr olunan bu jurnal ictimai həyatın bütün sahələrinə, rus hakimiyyətinin ağır müstəmlə keçirici siyasəti, xalqın dəzilməz həyat şəraiti Elm və təhsil, din və dil məsələləri, qadın azadlığı və s. ardıcıl münasibət bildirir, insanların maariflənməsində məsilsiz rol oynayırdı. Cəlil Məmməd Qulzadə 1920-ci ildə ailəsi ilə birlikdə o 1907-ci ildə ziyalı qadın olan Həmidə xanımla ailə qurmuşdu. Təbriz şəhərinə gedir. Təxminən 9 ay Təbrizdə yaşayan ədib Çoxcəhətli fəaliyyət göstərir. Molla Nasrəddin jurnalını nəşr etdirir. Ölülər əsərini tamaşaya qoyur. Zialılarla vaxtaşırı görüşərək mədəni-mənəvi işlərinin həyata keçirilməsində onlara yardımçı olur. İctimai işlərdə daha yaxından iştirak edir. Bakiyə dönən Mirzə Cəlil özünü fəhləçəndli dövləti adlandıran Sovet hakimiyyətinə böyük ümid bəsləyir. İctimai-mədəni işlərdə fəal iştirak edir. Yeni hökumətin həyata keçirmək istədiyi tədbirləri redaktoru olduğu Yeni Yol qəzetində müdafiə və təbliğ edir. 1922-ci ildə yenidən nəşrə başlayan Molan Əsrəddin cəmiyyətin tərəqqisinə mane olan nə varsa, kəscin tənqid edir. Lakin böyük humanis və demokrat olan Zəlil Məmmədqulzadənin yeni quruluşa bəslədiyi inam və ümid tədricən əriyib yox olur. Həqiqi demokratiya və insan azadlığına qənim kəsilən Sovet hakimiyyəti Mirzə Cəlilini və uzun illər redaktor olduğu jurnalı cüzdən salır. Ədəb haqsız təzyiqələrə məruz qalır. O, 1931-ci ildə vəfatından 1 il əvvəl jurnalın baş redaktorluğundan imtina edir. Yaradıcılığı kənddə müəllim işləyərkən başlayan Məmməd Qurbanzadənin Danabaş kəndinin əhvalatları povesti 1894-cü il ədəbiyyata qüdrətli bir sənətçinin gəldiyindən xəbər verirdi. O zamanki Azərbaycan kəndinin və çətlisinin vəziyyətini, həyat tərzini, düşüncəsini parlaq boyalarla əks ettirən bu əsərdə ciddi ictimai problemlər qaldırılmışdır. Bu problemlər insan talelərini yığcam, amma ibratamiz təsviri ilə diqqətə çatdırılır. Yazar tipovistə xarakter, davranış və həyata baxışı ilə bir-birindən kəskin fərqlənən surətlər qrupu yaratmışdır. Bunlardan biri hakim təbəqəni və onun əlaltılarını təmsil edir. İkinci qrup yoxsul və hüquqsuz insanlardan ibarətdir. Birinci qrup sadə insanların üzərində ağalıq edir, ədalətsiz zorakı əməlləri ilə bu müdafiəsiz insanların haqqını tapdalayır. Hər zülmü onlara əlavə görür. Xeyirxah Məmməd Həsən Əmi, qeyrətli Zeynəb, Khudayar bəyin zülminə tuş gələnlərdəndir. Qlavaya, qaziya, digər hakimiyyət adamlarının arxılanan Khudayar bəy çattası olduğu çattədə kimi istəsə cəzalandır. Nə Məmməd Həsən Əmi, nə də güclü rə iradəsi olan Zeynəb Ona müqavimət göstərə bilmir. Milli mənəvi dəyərlərdən üst çevirən Xudayarbəyin öz ailəsindəki davranışı da heç bir əxlaq çərçivəsində sığmır. Cəlil Məmmədqulzadə kiçik hekayənin böyük ustasıdır. Kiçik həcmli hekayələrində ciddi ictimai məsələləri, cəmiyyətin düşündürən mühüm sosial-siyasi mətləbləri adi mənhəşət mərzusu zəminində böyük səhnəklə ifadə etməsi Onun yaradıcılığının özünə məxsusludur. Adi poçt qutusundan istifadə qaydasını bilməyən Novruz Əlinin, mühümmatın təsiri ilə aciz bir vəziyyətə düşmüş usta Zeynalın, mühüm siyasi hadisələr, inqilabı mübarizələr dövründə yaşasa da, hürriyyət çağırışını yenincə eşidən, qəflet yoxsundan ayılmayan Cərbəray Məmmədəlinin və digər kiçik adamların taleyi, hüquqlarının müdafiəsi Vətəndaş sənətçi gərün ciddi düşündürmüş, narahat etmişdir. Azərbaycan qadınının faciələrlə dolu həyatı və bunun səbəbləri humanis yazıcının hekayələrində İran da Hüyyət, Xanın təsbehi, konsulun arvadı, Molla Fəzliəli və s. ardıcıl diqqət yetirilən mühim problemlərdəndir. Onun qadın qəhrəmanları çox güclü qovğələrlə qarşı-qarşıya gəlirlər. Onlar bəzən ədalətsiz hakimiyyət nümayəndələrinin, bəzən də ikiüzlü qazı və mollaların təqiblərinə məruz qalırlar. Yazısının Sovet hakimiyyəti illərində yazdığı hekayələr mövzuca rəngarəngdir. Onlardan qadın azadlığı, iki ər qiyamət, dilin təmizliyinin, xalqılığının müdafiəsi, şeir bülbülləri, sirçə, bürokratizmin süründürməçiliyin tənqidi. Kəzsə məxbibi, ucuzluq və s. kimi problemlərin bədii həlli verilmişdir. Ədəbiyatımızın zəngin ənənələrindən ustalıqla bəhrələnən yazıcının qiymətli dramaturji irsi vardır. Bu dramaturjiya dərin ictimai mənası, mühüm problemləri əhatə etməsi, parlaq realizmi və orijinal bədii xüsusiyyətləri ilə seçilir. Yaşadığı zamanın ictimai eyblərini, ziddiyyət və konfliktlərini Hər tərəfli qavrayan sənətkar dramatik əsərlərində onları məharətlə əks etdirməyi bacarmışdır. Bir tərəfdən təsirli satira, sarkazm, digər tərəfdən komizm, cülüş bu əsərlərin ideya məzmununun əsasında dayanır. Faciəvilik yazıcının komediyalarının ruhuna hopmuş onlara fərqli rəng çalarlar vermişdir. Dramatik əsərlərinin əksəriyyətinin Tragikomediya əzlanması da məs bununla bağlıdır. Müəllifin ilk qələm təcrübəsi olan Çay təsgahı 1889-cu ildə yazılmışdır. Nazimlə yazılmış alegorik dramdır. Yazatı nə bu əsərini, nə də ondan 3 il sonra yazdığı Çixmiş oyunu, piyesini çap etdirməmişdir. Məşhur Ölüllər tragikomediyası bu əsərlərdən xeyri sonra 1909-cu ildə olmuşdur. O müəllifi ömrü boyu düşündürmüş, narahat etmiş, ciddi problemin, fanatizmin və cəhalətin törətdiyi bəlaların əleyhinə yazılmış əvəzsiz sənət əsəri idi. Əsərdəki İskəndər Şeyx Nəsrullah Xətti Cəlil Məmmədqulzadəyə mənəvi əsarətin acı təzahürlərini aydın, vətəndaş ziyalı mövqeyinin Şətənçiliklərini və üstünlüklərini göstərməyə imkan vermişdir. Bədii həlli verilən problem və konflikt baxımından ölələr dramaturciyamızın ən dəyərli nümunələrindəndir. Fərqli mövzularda yazılmış digər dramatik əsərlərində də yazıçı diqqəti həlli vacib olan ciddi həyati problemlərə yönəltmişdir. Bədnam konuşuların xəyanətindən doğan böyük problemlər, böyük faciyələr Çamanta əsərində Niştemleçə zülmü altında халqın yadelli və yerli ağaların qapazaltısı olması, maarifçiliyin milli zəmində inkişafı, Danabaş kəndinin məktəbi, cəmiyyətin əqidə, əməl və əxlaq dünyasının təhlili, dəli yığıncağı, Sovet cərcəkliyinə tənqidi münasibət ər, əsərlərində onun dramaturciyasında əksini tapmış mühüm məsələlər idi. Yazıcının yaradıcılığının böyük bir qismini publisistik əsərlər təşkil edir. Uzun müddət baş redaktoru olduğum olan Əsəddin jurnalında, müxtəlif qəzetlərdə onun yüzlərlə feliotanı publisist məqalələri çap olunmuşdur. Əksəriyyət satirik məzmunda olan bu yazılarda zəhmət adamının məişət çətinlikləri, cəmiyyətdə mövcud olan ciddi ictimai-siyasi problemlər, müəyyən beyinəxıq məsələlər doğru-düz şəkildə obyektiv mövqeydən işıqlandırılmışdır. Məs buna görə də yazıcının publisistikası dəbə və ictimai fikrinin inkişafında əhəmiyyətli rol oynamışdır. Fanatizmin, məhöfumatın, ətalətin baş alıb getməsi, ictimai inkişafa mane olması, Molana Əsəddinin cavabı, Qəbirdən məktub və s. Tsar Rusiyasının dinə münasibətdə ikiüzlü mövqeyi və müstəmləçə siyasəti, məzhəb azadlığı, missionerlər, din məsələsi və s. fəryatonlarında xüsusi diqqət yetirilən məsələlərdən idi. Onun müxtəlif illərdə digər məqalələr sizi deyib gəlmişəm. Niyə məni döyürsünüz və sair. Feleyotonlarında qaldırılan problemlərlə yaxından səsləşir və maraqla qarşılanırdı. Böyük əksədə doğurmuş Azərbaycan Cumhuriyyət məqalələri isə millətin və ölkənin taleyi ilə bağlı yazıcının demokratik mövqeyini əks etdirirdi. Publisistik yaradıcılığını Sovet hakimiyyəti illərində davam etdirən ədib Tərəqqi İnkişaf naminə nöqsanları tənqid yolunu davam etdirir Bənahə mövzuda da kəsəllikli feliyatlar yazmışdır.